Deyirlər ki, dərd insanı həm ucaldır, həm də qocaldır. Qoca şərqin qapısı olan Azərbaycan da mübarizə apararaq əsrlərdən, eralardan keçərək bu günə gəlib çatıb. Zaman-zaman yad ellərin işğalına məruz qalan ölkəmiz döyüşə-döyüşə, şəhid verə-verə müdrikləşdi. Yeganə dövlətdir ki, bəzi qonşuları vaxtı ilə öz ərazisi olan torpaqlarımızla həmsərhəddir. Vətənin bütövlüyü, bölünməzliyi uğrunda Babəkdən, Cavanşirdən üzübəri mübarizə Polad Həşimova, İlqar Mirzəyevə və bu gün torpaqlarımız uğrunda canlarından keçən millərlə oğullarımıza qədər hər kəs mübarizə aparmışdır. Bugünkü mübarizəni, qələbənin başlanğıcı da elə 20 yanvar hadisələrindən başlamışdı. O şənbə gecəsi xalqımız öz qəlbindəki Sovet İmperiyası qorxusunu boğaraq qolundakı zəncirləri qırdı. Bugünkü qələbənin ilkin mərhələsi olan bu etiraz sədalarının müəlliflərindən çoxu canlarından keçdi. Onların dəfn olduğu Dağüstü Park şəhidlər xiyabanına çevrildi. Bu müstəqillik yolunda şəhadətə qovuşan insanların sayı hesabı yoxdur. Onlardan Şəhid Leytinant Məmmədov Ruslan Ramizoğlu 6 iyun 1997-ci ildə Sumqayıt şəhərində anadan olmuşdur. 2003-cü il, sentyabrın 15-i Sumqayıt şəhər 37 nömrəli məktəbin 1-ci sinifinə daxil olmuş və 2014-cü ildə həmin məktəbi bitirmişdir. Elə həmin ildə Ruslan Azərbaycan Texnologiya Universitetinin marketing ixtisasına qəbul olmuşdur. 2018-ci ildə ali məktəbi bitirən və həqiqi hərbi xidmətə yollanan Ruslan 2018-ci ildən etibarən Tərtər rayonu ən salih hərbi hissəsində çavuş olaraq xidmət etmişdir. 2019-cu ildə hərbi xidməti başa vurmuşdur. Ruslanın arzusu hərbiçi olmaq imiş. Hərbi hissədən qayıdar-qayıtmaz 2019-cu ildə istəyinə nail olmaq üçün zabit kurslarına sənədlərini verir. Leytinant rütbəsi alan Ruslan olduqca vətənpərvər biri idi. Döyüş yoldaşlarının dediyinə görə, Ruslan evli əsgər yoldaşlarının ön cəbhəyə getməsinə icazə verməzdi. Siz evlisiniz, sizi gözləyən var. Mən subayam deyib özü irəli getməkdən heç zaman qorxmayıb. Sonuncu dəfə isə valideynləri və ailə üzvləri ilə şəhadətə qovuşmadan bir gün öncə telefonla danışıb və hər birindən halallıq istəyib. Sanki o, şəhidlik mərtəbəsinə yüksələcəyini hiss etmişdi. Top komandiri olan cənab leytinant oktyabrın 1-də 2020-ci ildə Ağdərə rayonunda gedən Qarabağ döyüşlərində qəhrəmanlıq göstərilə şəhidlik zirvəsinə ucalmışdır. Qardaşının dediyinə görə Ruslan çox güləriz, mehriban və olduqca qayğıkeş biri olub. Hər zaman hamının köməyinə çatıb. Ürəyi vətən eşqilə döyünən gitlərimizi onu unutmayacağıq. Səninlə və bütün şəhidlərimizlə gürur duyuruq, cənab leytinant. Əhmədəliyev Kərim, Rövşanoğlu, 12 iyun 1998-ci ildə Sumqayıt şəhərində anadan olub. 2005-ci ildə Sumqayıt şəhəri 5 saylı orta məktəbin 1-ci sinifinə daxil olmuş və 2016-cı ildə həmin məktəbi əlaçılıqla bitirmişdir. Kərim həmişə məktəbin tədbirlərində aparıcı, aktyor kimi fəal iştirak edən şagirdlərdən idi. Həm şagirdlər arasında, həm də müəllimlər arasında hörmət və sevgi qazanmışdır. Həmin ili Azərbaycan Texnologiya Universitetinin menecment ixtisasına daxil olmuşdur. O universitetdə də orta məktəbdə olduğu kimi fəal və fərqlənən tələbələrdən idi. Həmişə haqq, ədalət və dürüstlüyə qiymət verən biri idi. Kərim ailəsinin son beşiyi idi. 22 yaşının olmasına baxmayaraq, çox ağıllı, dərin düşüncəyə malik biri olmuşdur. 2020-ci ildə ali məktəbi bitirər-bitirməz həqiqi hərbi xidmətə yollanır. 8 avqust 2020-ci ildə Goranboy rayonunun Ballı qayada, Ensaylı hərbi hissəsində, daha sonra Ağdom rayonunun Ensaylı hərbi hissəsində xidmət etmişdir. Kərim kəşfiyyatçı və manqa komandiri idi. Kərimlə bərabər digər kəşfiyyatçılar və əskərlər. 27 sentyabr tarixindən başlayaraq, Ağdamdan su qovşana qədər qəhrəmancasına döyüşərək irəliləmişdir. Döyüş yoldaşlarının dediyinə görə, Kərim irəli getməkdən qorxmayıb, olduqca mərd, qorxmaz və vətənpərvər biri idi. Tez-tez yoldaşları üçün narahat olan Kərim onlara ehtiyatlı olun, özünüzü qoruyun deyərmiş. Döyüşdə hər kəsdən qabaqda o gedirdi. Su qovşanda gedən döyüşlərdə hamıdan birinci zirvəyə o çıxdı və 4 oktyabr 2020-ci ildə qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. Ailəsinin dediyinə görə magistr oxuyub,
Daha sonra psixoloji klinika açmaq istəyirdi Kərim. Hətta iş təklifləri belə gəlmişdi. Çox arzuları, planları var idi. Lakin o, öncə vətən dedi. Səninlə və bütün şəhidlərimizlə qürur duyuruq. Şəhid Kənan Ömərli Elxanoğlu martın 8-i 1999-cu ildə Göyçay rayon Cəlili kəndində anadan olmuşdur. 2005-ci ildə Göyçay rayon Cəlili kənd ümumi orta məktəbin 1-ci sinifinə daxil olmuş, 2014-cü ildə həmin məktəbin 9-cu sinifini bitirmişdir. Elə həmin ildə Kənan Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinə daxil olmuş və 28 iyun 2018-ci ildə Kənana kollecin nəqliyyat vasitələrinin texniki istismarı üzrə subakalavr dərəcəsi verilmişdir. 2018-ci il iyulun 13-ü Kənan həqiqi hərbi xidmətə çağırılır. O hərbi xidmətini Naxçıvan Muxtar Respublikasında keçirir və yanvarın 3-ü 2020-ci ildə həqiqi hərbi xidmətini başa vurur. Təhsilini davam etmək üçün Kənan hərbi hissədən qayıdan kimi ali məktəb arşısında olur və o 2020-2021-ci il tədris ilində Azərbaycan Texnologiya Universitetinin Nəqliyyat mühəndisliyi ixtisasına qəbul olur. İyul ayında baş vermiş Tovuz döyüşləri Kənanı çox sarsıtmışdı və o ailəsindən xəbərsiz, həmin aylarda Göyçay rayon hərbi komissarlığa adını könüllü olaraq yazdırmışdı. Kənanın vətən sevgisi onun ən böyük arzusu olan ali təhsilindən daha üstün idi. Sentyabrın 29-u Qarabağ döyüşləri üçün səfərbərlik çağırışına çağırılmışdır. O Ağdam rayonunda ön xəttə döyüşmüşdür və 6 oktyabr 2020-ci ildə Ağdam rayon Təzəkət kəndində şəhidlik zirvəsinə ucalmışdır. Valideynləri universitetimizə Kənanı unutmayın deyir. Kənanın Texnologiya Universitetini tanımağa fürsəti olmadı. Ancaq öncəliyi ali təhsil arzusuna çatmışkən öncə vətən deməsi bizə onu tanıtdırdı. Ürəyi vətən sevgisi ilə döyünən Kənanımız və bütün şəhidlərimizlə qürur duyuruq. Şəhidimiz Əli Vasim Nuroğlu 1999-cu sentyabrın 7-sində Tovuz rayonunun Tızqırıqlı kəndində anadan olmuşdur. Ailələri 5 nəfərdən ibarət idi. Atası Nuru kişi, anası Lalə xanım, qardaşı Naik bəy və bacısı Zeynəb xanım. Asim 15 sentyabr 2006-cı ildə Tovuz rayonunun Tızqırıqlı kənd bir sarı tam orta məktəbinə daxil olmuş və məktəbi yaxşı qiymətlərlə iyun ayının 15-i 2017-ci ildə bitirmişdir. Həmin ilin 15 sentyabrında Gəncə şəhərində yerləşən Azərbaycan Texnologiya Universitetinə daxil olmuşdur. Universitetin birinci kursunu 2018-ci ilin iyun ayında bitirmişdir. Ancaq ailə vəziyyətinin yaxşı olmaması səbəbi ilə universitetdə təhsilini davam etdirə bilməmişdir. Daha sonra isə cəsur şəhidimiz yanvar ayının 7-si 2020-ci ildə həqiqi hərbi xidmət keçmək üçün Tovuz rayon komissarlığına getmiş və hərbi xidmətə yola salınmışdır. Ağdam rayonunda yerləşən insaylı hərbi hissədə hərbi xidməti etməyə başlamışdır. 27 sentyabr 2020-ci ildə başlayan 44 günlük vətən müharibəsində Ağdam, Qocavənd və Füzuli rayonları istiqamətlərində gedən döyüşlərdə iştirak etmişdir. Müzəffər ordumuz 27 il erməni ordusunun ağız dolusu danışdığı Ohanyan səddini bir gündə darmadan etmişdir. Füzuli rayonunda olan zaman Asim atasına zəng vurmuşdur. Bu sevinci xəbəri atasına şəhidimiz, ata, Füzuli dayıldəyik. Bayraqla gəlmişik, yəni bayrağımızı asmağa, buradan da Cəbrail dağilə gedəcək deyə Füzuli rayonunun ordumuz tərəfindən işğaldan azad olması xəbərini son telefon danışığında söyləmişdi. Asim Əliyev Füzuli rayonunda gedən ağır döyüşlər zamanı yaxınlığına düşmüş münamiyyət mərmisinin qəlpəsi nəticəsində yaralanmış və hərbi qospitala gətirilmişdir. Həkimlərin göstərdiyi səylərə baxmayaraq, yarası ağır dərəcəli olduğu üçün vətən uğrunda gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalmışdır. Biz onunla və bütün şəhidlərimizlə qürur duyuruq. Şəhid leytinant Orcov Neymət Əkbəroğlu 15 noyabr 1994-cü ildə Goranboy rayonunun Qaraçınar kəndində sadə, səmimi bir ailədə anadan olmuşdur. Orucovlar ailəsi 7 nəfərdən ibarət idi. Əkbər ata, Güləbətin ana, qardaşları Əli, Qismət bəy və bacıları Raya Könül xanım. Orucov Neymət 2001-ci il sentyabr ayında Qaraçınar kəndi tam orta məktəbinin 1-ci sinif şagirdi olmuşdu. O 2012-ci ildə məktəbi bitirir və Gəncə şəhər Azərbaycan Texnologiya Universitetinin Ekologiya mühəndisliyi ixtisasına daxil olur. Neymət olduqca aktiv tələbə idi. Tələbə Gənclər Təşkilatının idarə heyətinin üzvü kimi fəaliyyət göstərirdi. 2016-cı il iyul ayının 2-sində
universiteti bitirib həqiqi hərbi xidmətə yollanır. Burada kəşfiyyat qrupunda snayperist kimi 2017-ci il iyul ayına qədər həqiqi hərbi xidmətini davam etdirir. Qulluq etdiyi müddətdə müxtəlif fəxri fərmanlar və diplomlarla təltif edilir. Lakin şəhidimizin vətənlə döyünən ürəyi onu hərbidən ayrı sala bilmir. Vətənpərvər bir ailədə böyüməsi, tərbiyə alması, ata-baba yurdu Kəlbəcərin yad əllərdə əsir olması ailənin bütün üzvləri kimi uşaqlara da güclü təsir edirdi. Məhz elə buna görə də o da qardaşları kimi hərbiçi olmaq qərarına gəlmişdi. Artıq bu qərardan, bu yoldan onu ölümdən başqa heç bir qüvvə döndərə bilməzdi. Vətən uğrunda döyüşmək, əsir torpaqlarımızı azad etmək gənc Neymətin ən böyük arzusu və amalı idi. İçindəki aşıb daşan bu vətən sevgisi onu 2018-ci ildə zabit kurslarına yazılmağa sövq edir. Kursu bitirdikdən sonra Beyləqan və Ağcabədi rayonlarında tağım, eyni zamanda post komandiri vəzifəsində xidmət edir. İkinci Qarabağ döyüşündə böyük qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucaldı. Döyüş zamanı o, ağır yaralı olarkən, döyüş yoldaşları ona yaxınlaşıb xilas etmək istəyiblər. Ancaq leytenant Orucov onlara gülümsəyib və əli ilə işarə edərək, gəlməyin, mən şəhadətə qovuşuram demişdi. Səninlə və bütün şəhidlərimizlə qürur duyuruq, cənab leytenant. Prem, özünə müqayyət ol, inşallah qismət olsa görüşərik, Qarabağda görüşərik. Allah malına, Allah sana sayr etsin. Bugün ilk dəfədir ki, biz onların qarşısında başı uca, üzü ağ, alnı açıq dayanıb deyirik. Narahat ruhunuz sakitləşsin, qanınız yerdə qalmadı, qisasınız alındı. Uğrunda can verdiyiniz Qarabağ artıq azaddır. Qoy nicaran-nicaran boylanan ruhunuz rahatlıq tapsın. Şad olsun, əziz oğullarımız. Vətənin dar günündə qeyrət çəkəndir oğul. Vətəni yaşadırsa, elə vətəndir oğul.